44 günlük müharibədə ordumuzun dəqiq zərbə ilə sıradan çıxardığı separatçı rejimi Müdafiə Naziri Cəlal Arturyanın sağaldığı haqda məlumatlar yalan çıxıb. Publik.az xəbər verir ki, bir neçə gün öncə Cəlal Arturyan Ermənistan Müdafiə Nazirliyinin Hərbi Nəzarət Xidmətinin rəisi təyin edilib. Ermənistan rəsmiləri Arturyanın sağaldığını, hətta müsahibə verdiyini də mühüm vəzifəni icra etmə qabiliyyətində olduğunu deyirlər. Lakin İravan qəzeti məsələni araşdırıb məlum olub ki, Arturyan Ayrbuni tibb mərkəzinin reanimasiya şöbəsindədir. Mənbəmiz bildirir ki, general hüşsüz vəziyyətdədir, lakin bəzi məmurlar onun sağaldığını iddia edirlər, qəzet yazır. Erməni neyrocərrah Marina Katsatryanda Arturyanın sağalmaq ehtimalının az olduğunu deyib, generalın ağır beyin zədəsi var, bu qədər tez sağalması və vəzifəyə başlaması inandırıcı deyil, görünür. Onun üzərindən çirkin siyasi oyun oynayırlar, erməni həkim bildirib.